Salam, xoş gördük hər birinizi. Mən Həsənova Əfsanə, Ucar rayon Müslü kənd 8 saylı kitabxananın filial müdürü. Bugün mən sizlərə 7 dekabr Beynəlxalq Mülki Aviasiya günü haqqında məlumat vermək istərdim. 1994-cü ildə Beynəlxalq Mülki Aviasiya Konvensiyasının imzalanmasının 50 ili ilə əlaqədar olaraq 1996-cı il dekabrın 6-sında BMT Baş Məclisi tərəfindən 7 dekabr Beynəlxalq Mülki Aviasiya günü elan olunmuşdur. Azərbaycan Respublikasının Dövlət Mülki Aviasiya Administrasiyası Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 2006-cı il 29 dekabr tarixli fərmanı ilə yaradılmışdır və mülki aviasiya sahəsində nəzarəti, dövlət siyasətini və tənzimləməsini həyata keçirən mərkəzi icra hakimiyyəti orqanıdır. Azərbaycanda mülki aviasiya günü 2 iyun tarixinə qeyd olunur. Bayramın məhz iyunun ikisində keçirməsi ilə Azərbaycanda ilk aviasiya qrupunun həmin gün yaradılması ilə əlaqədardır. Azərbaycanda ilk mülki hava reysi 1921-ci ildə Poç sərnişin təyyarəsində həyata keçirilmişdir. Lakin hələ 1918-ci ildə Azərbaycan Xalq Cumhuriyyətinin yarandığı gündən başlayaraq aviasiya sahəsində bir sıra işlər görülmüşdür. Azərbaycan mülki aviasiyasında ilk dəfə 1923-cü il avqustun 8-də Junkers təyyarəsi ilə sərnişin daşımaları həyata keçirilmişdir. Ölkəmizdə ilk hava limanı 1931-ci ildə Binə qəsəbəsinin yaxınlığında tikilmiş və 2 ildən sonra istifadəyə verilmişdir. 1970-ci illərdə Ulu Öndər Eydər Əliyevin Azərbaycana rəhbərliyi dövründə Respublikada mülki aviasiyanın inkişafı üçün böyük işlər görülmüşdür. O illərdə 11 rayonda, həmçinin Naxçıvanda, Gəncədə, Lənkəranda və Dağlıq Qarabağda YAK-40 reaktiv təyyarələrinin qəbul edilməsi üçün süni örtüklü uçuş enməz zolaqları istifadəyə verilmişdir. Ulu Öndərin təşəbbüsü ilə 1970-1980-ci illərdə mülki aviasiyamızda Tu-134, Tu-154, YAK-40 reaktiv təyyarələri və Mi-2, Mi-6 vertolyotları sərnişinlərin istifadəsinə verilmişdir. 1992-ci ildə Azərbaycan Hava Yolları Dövlət Konserni yaradılmışdır. Ümummilli lider Heydər Əliyevin yenidən Azərbaycanda siyasi hakimiyyətə qayıdışı mülki aviasiyamızın tarixində yeni eranın başlanğıcı olmuşdur. 1994-cü ildə Mülki Aviasiya Mərkəzinin bazasında Milli Aviasiya Akademiyası yaranmışdır. Bu gün akademiyada peşəkar kadrlar, təyyarəçilər, aviasiya mühəndisləri, uçuşların təminatı üzrə mütəxəssislər hazırlanır. 1999-cu ildə Ulu Öndər Heydər Əliyevin iştirakı ilə Bakı Beynəlxalq Hava Limanının istifadəyə verilməsi Azərbaycan aviasiyasında əlamətlər hadisə olmuşdur. Bu, həm də Azərbaycan Hava Yolları Konserinin dünya miqyasında qəbul edilməsi və özünün yeni inkişaf mərhələsinə daxil olmasında mühüm vasitəyə çevrilmişdir. Sonraki illərdə Prezident İlham Əliyevin rəhbərliyi ilə mülki aviasiyanın infrastrukturunun yenidən qurulması istiqamətində ciddi layihələr həyata keçirilmişdir. Qəbələdə, Zakatalada yeni hava limanları tikilib istifadəyə verilmişdir. Sərnişinlərə xidmət etmək üçün ən müasir təhlükəsiz təyyarələr alınmışdır. Bugün Azərbaycanın aviasiya işçiləri ölkəmizi dünyanın müxtəlif qitələri ilə birləşdirən hava marşrutlarında sərnişinlərlə nümunəvi xidmət göstərirlər. Bugün münasibəti ilə ölkəmizdə bütün aviasiya işçilərinin hər birini bayram münasibəti ilə təbrik edirəm.